Kəpəz Hospitalın baş sponsorluğu ilə yaxşıya doğru verilişinə baxırsınız. Hamınızı bir daha salamlayıram və hamınıza xoş gəldin deyirəm. Yəni biz də xoş gəldik, siz də xoş gəlmisiniz və hamınızı Allah qorusun deyirəm. Dünən Narim bəyim bizə müraciət eləmişdi. Bizə məlum oldu ki, bir şəkillə Narim bəyim ailə həyatı qurub. Bu şəkli elə bir şəkildir, Samirə xanım. Göstərə bilər ki, bu oğlan yarıdan yuxarı. Göstərə bilər ki, bu oğlan səni sevir. O da deyib ki, sevir, baxıb görüb ki, kişidir. Yaxşı kişidir. İndi yəqin ki, yaxşı olub, biz ki, onu hərin görməmişik. Yəni, bu şəkillə Narim bəyim də razılaşıb. 4 ay nişanlı qalıblar. Bir 4 ayın içində gəlin baldız qaydana münasibətləri olub, yaşanıb. Gəlin süjetimizi izləyək, ondan sonra danışaq. Narim bəyim özü hər şeyə cavab verəcək. Buyurun. Mən Şeynova Narim bəyim Hafiz qızı, 97-ci ildə doğulmuşam, martın 24-dü. Mən bu oğlanla vasitəçil ilə tanış olunca, mən şəkil ilə də birbirimizi görmüşük. Mən onunla tanış olunca 22 yaşım vardı. Anası, bacısı, bir də özü, yəni ilk öncə dayım gilə gəldilər, bizə yox. Çünki atamın bu işdən xəbəri yox idi də, evdə deməmişdi. Bir-birimizi yəni canlı da gördük, söhbət etdik, bəyəndik. Ondan sonra nişan oldu. 4 ay nişanlı qaldı. Bir-birimizə qarşı münasibətimiz, yəni telefonda da əlaqə qururduq, danışırdıq. Çox gözəl. Qız toyum oldu, oğlan toyum oldu. 2019-cu ildə ailə qurdum. Onların evinə gedəndə onun bacısı Günel, 10 il idi, qayıtmışdı. Qaynım Elgün, baldızım Günel, qızı 10 yaşında, qaynanam, bir də yoldaşım Vasif. Bir də mən birlikdə yaşayırdım. Mən noyabrın onu getmişəm, qarşıdan yeni il gəlirdi də. İlk yəni orada mən bayram keçirəcəkdim və bəzənim üzərində qızıllarımı taxanda artıq gördüm ki, qızıllarımın içində qolbağımla komplektimin üzü yoxdur. Artıq o oğurlanmışdı mən otağımla. Baldızıma dedim, dedi ki, evdə yatda taxmışsan, evə zada düşüb, yəqin ki. Sonra qaynanam dedi ki, sən itirirsən qızılları, gətir ver mənə bu yolla. Mənim qızıllarımı mənim əlimdən aldılar. Mənə qarşı ilk gündən münasibətləri pis deyildi. Baldızımla olurdu münasibətlərim. Səhərə qədər yatmırdı, öz-özünə danışırdı mənim dalımcan. Oturdu kukunada, dəli kimi başlayıcı danışmağa ki, bu evdə iş görən yoxdur, bu evin gəlini mənəm. Yəni, ancaq yəni, dedim, təhqirdə, belə. Sabaha qədər onun səsindən yata bilmirdim. 2-3 dəfə də onların evindən hətta gəlmişəm atamcilə, sonra anamcilə aparıb qoyublar evimizə. Yoldaşımın mənə qarşı münasibəti çox gözəl idi. Amma dinmirdi onlara, onlara söz keçirə bilmirdi. Sadəcə mənə deyir ki, dinmə, sakit ol. Qızım doğuldu, gümüş. Doğulandan sonra qaynanam mənə dedi ki, qızımla dolanmayacaq, uşağını qoy burada, uşağını qoy burada, çıx get. Qapı açıqdır, ondan qabaq da atama gəlib bura. Gətirib qoyanda deyirdilər ki, uşaq doğulsun, uşağı verilmişsə qızınızı götür. Uşağım 3 aylıq idi, mənə bu sözü qaynanam deyəndən sonra, mənə hədələyəndən sonra mən uşağımı onların evindən götürürüm. Mən hamısını danışıram, öz başına çıxıb gəldim, öz atamın evi. Bunu yoldaşım Vasif bildi. Qaynanamla gəldər bura, məni burada döydülər həmən günü. Anamla atam evdə yox idi, mağazin ki, market edilmişlər. Döydülər məni, döydülər. Qaynanam girdi evin içindən uşağı, 3 aylıq uşaq körpəmi uğurladı, çıxdı ki. Sabahsı günü mən önce getdim, qızımdan ötürü, qızımı almaqdan ötürü.
bir ay müddət ərzində mənim yoldaşım mənə nə zəng onların sözü ilə, nə heç bir şey, nə gəlmədi, nə getmədi. Çünki onlar həmən o müddətdə onu boşa bizə elə gəlin lazım deyil. Bir ay qaldım burada, sonra yoldaşım biz təklif elədi, mən təklif edirdim telefonla zəng edin ki, kirayəyə çıxan, mən o evə gəlmirəm. Gəlmirəm də dolana bilmirik də, mümkündür. Biz çıxdıq kirayəyə, anam getdi bütün meyblərinin hamısını yığdı. Yoldaşımın kartı da hətta bacısını deydi. Mənim baldızım hədəliyirdi ki, sənin qardaşının maaş kartını verməyəcəm, görüm kirayda necə dolanacaqsınız, görüm evinin pulunu necə verəcək. İki ay orada qaldım. İki ay icazə vermədilər ki, evinin pulunu bu insan versin. Mamam gəlib verdi. İki aydan sonra gördülər ki, uje mamam deyir ki, artıq öz ailəndir, özün yəni evinin pulunu ver, artıq özün bax ki, uşaqlar var. Bunu deyəndən sonra mən də orada elə bil ki, bu iki ay ərzində mənim artıq qızım 6 aylıq idi, 7 aylıq. Süt verirdim. Orada bir-iki dəfə, yəni icazəsiz olaraq çıxıb bazar yolunda olurdum da mən almışdım. Yəni o xəbər tutmuşlar, baldızım yad gəl, o bəhanə ilə gəldi qardaşını oradan götürdü kirayə evdən. Paltarlarını cadın gedir, sanki bu səndən icazəsiz süt almağa çıxıb, bu çıxıb gəzməyə belə. Mən də telefon yad işlədmirdim. Telefon ümumiyyətlə mən nişanlı vaxtı işləmişəm, onların evinə gedəndən sonra işlədim. Götürdü paltaranı yığdı, çıxdı, getdi. Mən qaldım gecə vaxtı Cahamatın evində 6-7 aylıq körpə uşaqla atıb gedib mənim. Şəkillə ailə həyatı qurdu. Əvvəl münasibətləri gözəl idi. Sonradan baldızının əsəbi olduğuna görə problemlər yaşandı. Qızılları oğurlandı, şiddət gördü, hüquqları pozuldu. 9 aylıq hamilə olduğu zaman döyüldü, söyüldü. 11 aylıq körpəsinin qolları kəsildi baldızı tərəfindən özünün iddiasına görə. Dəfələrlə evlərindən acıq elədi, ata evinə getdi. İllər ərzində 2 evlad dünyaya gətirdi. Ata olan şəxs tək bir övladının doğulduğundan sonra görməyib, maraqlanmayıb. Evladım nə yiyir, nə içir? Artıq bir ildir nə həyat yoldaşı ilə, nə uşaqları ilə maraqlanmır. Amma bütün bunlara baxmayaraq, Narim bəyimin bizdən bir istəyi var. Bura gəlməyə bir niyyəti var. Gəlməyib həyat yoldaşından şikayət eləsin bəziləri kimi. Ağrılı-acılı günlər yaşasa da, problemlər yaşasa da yenə də onu bağışlayıb, barışmaq istəyir, öz ailəsi ilə barışmaq istəyir. Təbii ki, bütün saydıqlarım onun iddiaları idi və mən qarşı tərəfi də dinləməyə hazıram. Narim bəyim, həyat yoldaşının adı nədir? Vasif. Nə? Vasif. Vasif. Familiyası nədir? Hüseynova Vasif. Hüseynova Vasif. Hansı rayonda yaşayır? Sabirabad rayonunda. Sabirabad rayonunun hansı kəndində? Rayonun özündə. Hə? Rayonun özündə. Sabirabad rayonunun özündə yaşayır. Vasif. Vasif Hüseynov. Sən də bir atasan. Səndən çox xahiş edirəm. Sənin yoldaşın çox namuslu, qeyrətli bir xanımdır. Və belə vəfalı qadınlar tapmaq çox çətindir. Görürsən, 4 dənə uşağın adı... Mən bura ona görə çıxmışam ki, sabah mənim uşağım məktəbdən gələndə mənim atam kimdir sualını mənə verməsin. Sən düzgün addım atmışsan. Əziz ekspertlər. Hətta onun... Bir dəqiqə, üzr istəyirəm. Əziz ekspertlər, bu hadisələrə siz ad verin. Bu qadın fətakarlığıdırmı? Bu ailəsini qorumaq? Evladlarını atasız qoymamaq istəyən bir ananın cəsarətidir mi? Yoxsa nədir?
Yoxsa qürurun tapdaq altına qoymaq və yenidən barışmaq? Yox, xanım, elə deyil Feyman. Mən razı deyiləm. Əlbəttə ki, elədir. Bir kişi yox, ki, sizi... Mən ailədə qürur görmürəm. Bir kişi ki, xanım, siz görməyə bilərsiniz. Bir kişi bir ildir, sizi qoydum bir kənara. Övladları ilə maraqlanmırsa, hansı atalıqdan söhbət gedə bilər? Birinci buna cavab verir. İkinci növbədə, bir kişi ailəsinin qeyrətin, namusun qorumayıb, ailəsi, siz bayaq da qeyd elədiniz, sujetdə də, deyirsiniz ki, sütə görə getmişdim. Başqa adınız olmuyor, çünki alnınız açıqdır. Sütə görə övladınız az qalmasın evin içində. Bəs yaxşı, çünki yoldaşım marketdə işləyir. Uşaq dünyaya gətirmişsin ayata. Bəs onun qeyrətin, namusun, onun sağlamlığı onun, səni düşündürmürdü. Onun hamısını bacısı edir. Ola bilər. Bugün bacı da pis ola bilər, ana da onu doldura bilər. Xeyr. Amma bu ona heç bir şərait yaratmır içində. Ki. Xanım, amma çox vaxt bacısı evin içində savaşır da anası. Siz hansı haqla onu bağışlamağa qərar vermişsiniz? Bir kişi sizin qeyrətiniz haqqında maraqlanmayıb. Bilirəm. Siz öz qeyrətinizi qoruyan xanımsınız. Mən belə başa düşürəm. Bugün bu studiyaya gəlib onunla barışmaq niyyətindəsizsə, deməli, öz qeyrətinizi, namusunuzu düşünərək. Amma bəs yaxşı, o kişi o balaları niyə düşünmədi? Sizi səfalətə sürüklədi. Onu bilsəydi, niyə gəlirdi bura? Bəs mən onu deyirəm. Niyə təşəbbüs irəli sürmədiniz bura gələnə qədər? Niyə görə bir neçə dəfə onunla danışığa, ortaq məxrəcə gələ bilmədiniz? Çox olub, olub. Barışıqlarımız olub. Amma ən çox uşağın qollarından bəs sonra münasibətlərimiz pozulub. Bəs sizin valideynləriniz hara baxırdı? Niyə sizi bir barışdıra bilmədi? İndi sən bu günləri öz qürurunu tapdaq altına atıb, həmin kişi ilə barışmaq istəyirsən. Bir dəqiqə, Feyman. Bu qürur nə salmışsın? Ay, sağ ol. Bir dəqiqə, dayan. Ana, uşağı olan ana, hansı qürurdan danışırsınız? Ailədə nə qürur? Ailədə, bu xanım, namuslu, qeyrətli xanımdır, mən onu da görəm. Bəli. Onun sifətində, üzündə əzab, cəfa, nə bilim, övladlarına qarşı sevgi yazılıb. O ərini sevir, həyat yoldaşını sevir. Mən görürəm ki, bəli, balaların atasıdır. Bəli, balaların atasıdır. Bu bir. İkincisi elə yaxşı da deyirsiniz, belə qıraqdan baxıb danışmaq asaqdır. Sabriyə xanım, özü də bir şəkillə tapdala, qürurumu tapdala. Onun evində qızı böyüyür, oğlu böyüyür. Sabahları o getsin, yaxşı ərindən boşandı. Aliment də aldı. Bir tər uşaqlarını da saxladı. Mən ona demişəm ki, cavan qızdır, cavan gəlindir. Sabah getdi, kiminəsə həyat qurdu, kiminəsə və yaxud elə belə vətəndaş nikahı kimi yaşadı. Onun evdə qızı böyüyür. Nə tərbiyə ilə böyüyəcək? Və onun birini qeyrət, onun birində qeyrəti, namusu kim qoruyur? Yox. Kişi təşəbbüs ilə sürməli, kişi addım atmalı. Feyman, cavandır. Sənə bir söz deyim, Feyman. O elə bil ki, onu bu saat bir qeşə belə dirsin, belə dümsürlüyüb ayıqmaqla. Bir ildə yatmış adamı heç cür oyada bilmərsən. Bir ildə yaxşı. O niyə balası? O kişi olaraq niyə balası fikirləşmədi? Ola bilər. Qız pis idi. Deyəlim ki, Narın bəyə pis idi. Bəs sənin övladların? Döyməyib. Sənə də sazış bağlamışdı. Nə dünyaya gətirəndə? Yoldaşından razıdır. Yoldaşından razıdır. Və salam da. Yoldaşından razıdır. Kişilər var ki, gedir qadını da döyür. Yoldan çıxardan. Keşk elə mənim yoldaşım döyən olaydı, nə bilim, içən narkoman olaydı. Amma Azərbaycan xanımı bir insan deyil. Amma Azərbaycan xanımı. Sabirə xanım, deyəlim ki, bu qız pis idi. Ancaq onu öyrədən oldu. Bəs yolda o körpələrin nə günahı var idi? Hətta savaşırdı ki. Heç olmasa bir ata kimi. Nəsə savaşırdı. Ayda bir dəfə. Qaynanan. Əli dolusun qayla. Nəsə bir, nə aliment verirsən. Yaxşı, nə yedin, nə içdi, neynədi? Elib ki, onların evinin öz başına çıxıb gəldin. Üzr istəyirəm. Onların neçə yaşı var? Narın bəyim oldu. Yoldaşın neçə yaşı var, Vasifin? 11 yaş aramızda fərqi var. 11 yaş. Səndə elə bir ki, 2090... 38 yaşı var. 38 yaşı var, sənin 26 yaşı var. 38 yaş elə də az deyil. Mən dedim, bəlkə cavandı indi ola bilər, beyni, qanlı, nəsə fikirləşir. Özə şəkillə. Olsun da şəkillə. Ay, İlham, o vaxtı bizim o nənə babalarımız heç oğlanın üzünü görüblər. Heç bir ayrılmalar olmayıb. Cəmat onu da qəbul edib. Bəli, xanım ailəsini qəbul edib və Azərbaycan xanımı. Əsl Azərbaycan xanımı budur. Qadın, qadın, bir dəqiqə. Ay, Feyman, bir dəqiqə. Sevənlər var, sevimlər.
İlham bey, bir dakika, xahiş edirəm. Heç şəkillə ailə qurulmur. İllərlə bir-birlərini sevirlər. Belə gözəl də ailə qurulur. Bir aydan sonra boşanırlar. O gedir o yana, bu gedir bu yana. O üçün xasiyyətimiz düz gəlmədi. O necə olur? Deməli, o ailənin təməlində bir çat var. Peyman, yaxşı. Bəsdir. Bu həyatdır, qurban olum sənə. Şəkilsiz də ola bilər. Heç o görməyə də bilər onu. Biz illərdir görürük ki, bir-birin Leyli Məcnun kimi sevənlər olub. Bəli, axırı nə olub? Dəli divani, axırı nə olub? Heç nə. Amma bir-birin toyda görüblər və yaxud da avtobusda görüblər. Filmdə var ya, Əhməd Ardaddan. Bir sonra sevərsən. Xeyr, xeyr, xeyr. Və mən nə deyirəm? Və mən nə deyirəm? Və mən nə deyirəm? Ailədə kişinin xanıma, xanımı kişiyə olan hörməti sevgidən də üstün. Onlar mən bir dənə səslənim, xahiş edirəm. Mən onu deyirəm də. Səslənim bir dənə. İndi gəlin. Vasif, Hüseynov Vasif, Sabirabad rayonuna. Əgər bizə baxırsansa və yaxud kimlərsə qohumun, əqrəban, yaxın dostların baxırsa, qoy sənə desinlər, çox xahiş edirəm mən şəxsən səndən, mən Samirə xanım, çox xahiş edirəm. Sən ailənə yiyə dur, balalarını çək başının yanına, çək yoldaşını, gül kimi xanımdır, valla modellərə oxşayır, Allah haqqı, gözəl göyçək də xanımdır. Çək ailəvi yanıva, uşaqlarıva yiyə çıx, valla o bacı da sağ olsun. Ana da sağ olsun, hamısı sağ olsun. O ana da Allah canını sağ eləsin. Hamısı sağ olsun. Amma başıma dönərəm. Balalarının atasısan. Sabahları sən haçansa onlara möhtac olacaqsan. Onu unutma. Bir ildə yaxın durmuyor. Teşekkür ederim. İndi səhvlərini yuyacaq. Mənim sözümlə son səhvini yuyacaq. Baxarsan. Günahlarını yuyacaq. Mən dedim, indi görərsiniz. Qızım, sən dedin ki, burada... Yoldaşım təki döyən olaydı, təki söyən olaydı. Amma sujetdə dedin ki, sən 9 aylıq hamilə olan vaxtı qaynananla bərabər gəlib yoldaşın sizi döyüb. Onların sözü ilə də. Çünki mən onların evindən öz başına çıxıb gəldiyimə görə... Döyüb, döyməyib. Əsəbləşdi, hə, əsəbləşib gəlib orada döymüşdü. Hamilə ola ola, səni döyüb. Xeyr, hamilə deyildim artıq, kızım 3 aylıq. Aha, fərqi yoxdur. Hə, neyinək? Nə bilim, valla, birincisi ər arvadı... şiddətinə, məişə zorakılığına qarşıyıq və yox deyirik. Və burada hüququ pozulan insanlara biz dəstək oluruz. 11 aylıq qızımın hüquqları pozulub, o bərpa olunsun. Mənim qadın hüquqlarım pozulub, o bərpa olunsun. Onu istəyirəm mən. Onlar bərpa olunsun. Qızımın hələ hüquqları yoxdur, ondan danışasın. Mənim anam adıma ləkə vurulub. O ləkə mənim üstümə atılıb da, o ləkə üstü adımdan götürülsün. İnşallah, inşallah ki, ailələ barışacaqsan, bunlar da götürüləcək. Əlbəttə, unudulacaq. Qızım deyir, baldızım deyirdi ki, o mesajlar. İndi mən sizə sənin bütün həyat hekayəni dinləyəcəyik və burada bir yerdə qərar verəcəyik. Birazdan nələr gözləyir, Kamalla bağlı şok açıqlamalarımız var. Birazdan Babəkin həyat yoldaşı cavabını eşidəcəksiniz. Səbirli olun, burada elə bir məqamlar açılacaq ki, özünüzlə gözləmədiyiniz bir şeylər baş verəcək. Birazdan.